Toya gələn oynasın. Başına döndüyüm toy alanları. Siz də deyin, toya gələn oynasın. Adını demirəm, eldən ayıbdır. Məni bu dərdlərə salan oynasın. Əyninə geyibdi, bərpadan dizlik. Dostlar arasında itməyə düzlük. Hər əlində vardı bir ala yüzlük. Yüzlüyü əlinə alan oynasın. Duman gəldi, budaqları bürüdü. Ortalıqda olan pünhan siridi. Bax, bu toyda əyləşənin biridir. Məni bu dərdlərə salan oynasın. Bax, bu məclisdə əyləşənin biridir. Məni bu dərdlərə salan oynasın. Salan oynasın.